Sabahınız hayır olsun. Bay. Burada polis var. Benim babam. Rekeyle dırt daldan signal. Bir gözledin ha. Salamlaşma ayıp olmaz. Ben bir telefonu vereceğim. Ama maşını saklayacağım da. Saklamışım daha doğrusu. Sabahınız hayır olsun. Salam Zahar Bey. Salam, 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 salam. Salam, sabahınız hayır. Allah'ı. Allah'ı dedim, maşın var burada. Uymayan maşın oraya girmez. Girer belki de. Park edeyim. Gideceğim orada. Sef helal. Dersiniz. Salam Zahar Bey. Günay Hanım. Günay sürprizi var size. Günay'ın böyle bir sürprizi var. Özüyle bağlı. Güzelemez. Gördüğümü farkı güzelemez. Ve gelecek inşallah. Hara Zahar Bey. Şimdi göreceksiniz. Yaxşı yere gelirim. Size de hayırlı yerdi. Mene de hayırlı yerdi. Hamımıza hayırlı bir yerdi. Aha. Kutu kimi oturdu. Allah köməyiniz olsun. Aşkı niyə taxıbsan? Problem yoxdur, çıxarda bilərəm. Salam Zahar Bey, salam necəsiz? Maçlardan salamlar. Saçlarıdır. Sabahınız xeyir. Deyə bilmərəm onu özü. Çıxart rahat sür, ay Zahar Bey. Yox, görmə açıqsıdır ki, bu belə açıqdır. Belə. Fason içindir. Forstanmaqdan ötürü taxıram bunu. Söndürdüm. Bugün maşına 77% ekonomi elədim. Sürməyə, stopuna, hər şeyə 77%. Peter'dan salamlar. Aleyküm salam, necəsiz? Çox sağ olun, söndürdüm maşını. Hə. O ütünü evdə taxılı qoyub gedən arvadlar kimi 2-3 dəfə baxıram deyim. Söndürdüm, sönmədim. Söndürdüm. Necəsiz? Salam. Mərdəkandan salamlar. Söndürdüm. Salam Zahir, necəsən? Yaxşıyam, çox sağ olun. Qarlı Plasvardan. Plasvard məndən düşdü. Şirə düşdü. Məndən düşdü. Səndən düşdü. Siz adamlısınız. Yox, mən Kərəmdənsiniz. Nə yaxşı gəlmisiniz bura. Hə, bu gözümüzü göstərək. Hə, yaxşı istəyir. İçəri girəndə Zahir Günayda 35% endirim verəcəklər. Vallah düz deyirəm. Hə, görə belə baxmışdım. Hə, hə, yaxşı eləmişdir. Aldı, sağ olun. Bakarsın, oxum. Salam aleyküm. Necəsiniz? Anam, Zahar Günaydın 50% indirim. Zahar Günaydın 35% indirim. Zahar Günaydın 35% indirim. Salam, salam. Salam aleyküm. Necəsiniz? Zahar Günaydın 35% indirim verəcəklər. Muayeneye, ameliyata da 20% indirim. Mütləq. Sağ ol. Rəngim çox kaçıb. Dünəndən bəri belə olmuşam. Nətərsiniz? Kəndə gedik. Necə oldu? Yaxşı değil. Yaşlı oldu gözleri. Ay maşallah. Geleyken de. Lankin. Çıxırıq şimdi. Başına dönerim sen. Sağ salamat. Allah üstünüzde olsun. Her şey yaxşı oldu. Gözleriniz güzel. Ferah Hanım. Bir gəbisiz oldu. Bak ben de değil. Bak görürsünüz diye Ferah Hanım bir gəbisiz. İkimizi de. İkinizi de. Her arvad ikisini. Maşallah. Maşallah. Sağ salamat. Neyle gelirsiniz? Biz geliyoruz Bekvatan'ın kuyruğuna. Maşın taksine geliyoruz. Oradan da balıza maşınla geliyoruz. Yaşşı yürüsün. Sağ salama. Sağ olun. Salam anam. Nedensiniz? Ne var? Ne dersin? Sağ olun. Zahur Günay dedin mi sen orada? He? Zahur Günay dedin mi orada muayenelere göre 35% indirim var? Yok. Ben gözümü elemişim akıratçı. Ha? Bu birisi ne tarzı? Güzel miydi? Bir şükür yaptım. Yaxşıdır mı? O birisi biraz. Bu biri zayıftı. Zayıftı. Günaydın. Sağ olun, siz nasılsınız? Ooo, iyi ki amacım. İyi kahve de burada. Ne dersen? Kofi al. O cündemiz önce ikram yerim ben. İkram yerim ben alım. Kofesi yoktu ikramı. Salam dostlar, necəsiniz? Salamlar, necəsiniz? Yaxşıyam, çox sağ olun. Sen dedin Zahar Günay, 35% indirim dediniz mi? Muayeneye 35%, ameliyata da 20% indirim. Öyle bir kartınız var mı 35-25? Yoksa artık Zahar Günay yazıp göndersin.
Sistemde. Sistemde yazırlar Zaur Günay. Oraya keçip bakabilirim sistemde. Olar. Sistemde bakma. Gidim oradan bakayım, görüm neler eləyirlər bunu. Sen de beni çeksin. Niye? Bakın, Zaur Günay hara yazırsınız? Bakın. Zaur Günay TV programından geldi. Geldiği için hastayım. Aha, bakın. Programdan geldiği için 35% indirim yapıldı. Sen de Türkçe konuşuyorsun kız. Ölme seni. Bak böyle. Salam Zaur Bey. Moskova'dan yaxşı bir həkim kız var. İstərdim o xanımı verilişinizdə dəvət eləyəsiniz. İnşallah, inşallah. Siz Zaur Günay dediniz mi? Zaur Günay dediniz mi orada muayeneye göre 35% indirim var? Ha, demedim değil. Vay ben ha, tez git deyin. Orada daha ameliyat ama gitmiyor. Nasıl? Demedim. Değil daha, kurban olun. Ben elsizde, elsizde, kesinlikle kurban olun. Gitti. Ne olur, başla deyin, ne kadar deyin. Deyin ki Zaur Günay. Hele deyin bir kere, hala deyin, deyin de ama istikamet bizde. De, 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 de. Çok insafsız, Zaur Günay. Ora de, ora, başına dönerim. Kurban olun, siz de şu an. Sen aradın geldin sen. Ameliyat var. Ameliyat, kurban olun ameliyat. Tez deyin, gözünüzü iğne vurdular. Orası bir ödenişi damla eləmişim. Tamam, onu ikinci katta, buradaki kızlar değil, yukarıda onu ayrılacağız. Onda ikinci mertebede. Kaç onu ikinci mertebede? Geç deyin ki Zaur Günay. Hara deyim, siz gidin ben hemen haber veririm. Sana kurban olun. Kurban olun, deyin bilmem, bacarmıram. Bırakın olun. Peki Allah sizi benim için getirin. Ne olan kılçası da implantı. Burak halledecek. Burak halledecek. Burak halledecek. Yani ödenişi artık ödendi. Kurban olun size. Çok hesizler. Zamanında izlemek lazım mıydı ki? Ben de baktım sinyalıza kaça kaça ki adam gelmişti ha. Ben ona baktım o kadar gözlerim çöğürdüm ki. Çünkü özüm de hessiz hessizim. Çok kaç yerim. Bak elin yanını yedim. Ne olsun elhamdülillah. Ama çok zulüm çekirim zahmetim. Kurban olum, ay Allah. Can, Allah helal olsun. İlahi gözüme görümler. Ben ne kadar hoşbəxt insanım, sizi gördüm. Can, ne kadar hoşbəxtim, ay Allah. İkinci katta Sabine Hanım var. Ben haber verdim, o size yardım. Gelin. Siz gidin, ikiniz gidin. Hayatta en büyüsü hoşbəxtliyim. Bu gün taktım. Siz ben kurban olum. Gel, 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 gel. Ay size kurban olum. Göz gülüyor. Yok, dur ya, dur başına durun, dur. Dur, hayır şeyle. Gelin, şurada gidelim. Buraya bak, buraya bak, buraya bak, buraya bak. Yazık polis korktu, ekip lan ağarlar. Gel başına. Kurban olum, eleme. Başından dönüm, eleme. Allah'ım bana gönderdiği bir hediye oldu. Ay Allah'ım. Can, gel gidelim. Gidelim, görelim Sabine. Üçüncü kat dedi, ikinci kat dedi. Ha, burada. Size ben kurban olum. Gel böyle. Salam meleküm. Gel. Salam. Bu pulunu ödeyebdi. Ama çok imkansız. Elin yadından çıkıp Zaur Günay demeye. Tamam. Ne olar? Ay Allah bunu Allah ne? Göre ne kadar indirim olacak? Zaur Bey'in ameliyattaki %20 indirimini yapalım. 20% indirim. Bu size kurban. Can. Bu size kurban. Ha. Orada ne kadar adın öden olmuştu? Adın deyim, deyim. Arıza Hanım. Arıza. Biliyorum onu halledecekler. Ne kadar hoşbeft oldum. Can. Ay, bakın size kurban olurum ben. Koy bakın. Tercih ne kadar ödenli Bora? 500 maaş. 20% indirim onda ne kadar olur? Ama 200 maaş olacak. 200 maaşını da tarayacak. Ay size ben kurban olurum. Can. Ay Allah. Ay, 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 ay. Can, eşidirsiniz. Onun 300 maaşını ben vereceğim yaxşı. Onun hamısını özünə qaytarın. Ay Allah, ay Allah sizə mən qurban olum. 150 sizə mən qurban olum. Eşidirsən? Hər birinizə qurban olum. 150 maaş oradan qaytaracaqlar. 350-ni də mən sənə verəcəm. Ay, ay Allah. Tam pulsuz olur. Mən neyim da sizə? Mən də neyim sizə? Bir dənə canımı qurban eləyə bilərəm. Başqa heç bir yerə çıxmaz. Kirayə qalmıram. Anam çox sülüm çəkir. Kömək eləyə bilmirəm. Baba, baba bu 300. Sizə qurban olum. Ay Zaur mənim, ilahi. Bilmirəm ev onu haradayam. O kadar kasımam ki. Bu da sənin 350 maaşın, qoy cinsin. Aa, bu sizin olsun. Yok, yok, siz mənim ölmüşüm, sizin ilahi. 150 maaşını da qaytaracaqlar. O da məndən sənə hədiyə. Ananın göz əməliyyatı olur. Bəli, bəli. Bəs sən, mənim əvəzində öpərsiniz, yaxşı. Çox sağ olun, bəlkə bir şəkildə çəkdirim sizi. Can, gəl çəkdirək. Ay size bir daha. Aha bu bir tane koddan açın. Anan çıkanda dersen ki zahur elədən. Aha size ben kurban olurum. Ay size benim yüreğim kurban olsun. Ölsem de
Allah'a and olsun xoşbəxt öləcəm. Çünki mən sizi gördüm. Çox arzunuzdaydım. Bugün elə bir Allahın qismət oldu. Çox arzusundaydım və bildiyə bilmirəm. Özüm də diladım deyəm Allah. Ay Allah. Arzu görmə topçanı. Görmə şüldü ya. Mən elə özünə şükür çəkdim. Ya mən də özümdən də şikil bir çəkdim. Şapkamı qoya başma. Gəl şapkamı da qoy gəl yenə. Bax sən də günəşsiz gəlmişsən. Hə. Günəşmişsiniz. Bir qoy video ilə olsun. Anaya bunu göstərərsən. Bax anamızın adı nədir? Ananın Aruzan. Aruzana sənin əməliyyatını mən elətdirdim. Halal halal xoşun olsun. Ne kadar hoşbeğim, çok sağ ol, sağ ol çok sağ ol. Var olun. Sağ olun. Aleyküm selam. Allah sağ ol. Sağ ol, sağ ol. Allah sağ ol. Ay, bak, bunu inşallah namaz gösteresin. Bu öyle gösteririk, efirden. Efirden. Benim için gelin, bırakın içeri. Yok, hep değil, canlı burada gelirdi, Instagram'da. Ben oturacağım orada vereyim. Bizim nesende görsen. Bizim nesende gel seni evlendirin. Yok, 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 aman olsun. Can, burada sonra kimlerimiz var? Ferah Hanım var, Ferah Hanım'a uğrayar. Qurmaya, Qurana and olsun. Bax, Mir Mövsüm Ağanın cəddin and olsun. Tanımıram xanımı. Tövbə. Prosto pul mən başqa şey götürmüşəm. Bugün kafel almalıydım. Cibim onun pulundan idi. Allah haqqı. Bax, balalarımın canından da olsun. Tanımıram. Tanıyıram mı adamı ben ya? Deyir, nəsə qurmaya oxşadı. Allah, əlimi Qurana basaram. Var Quran burada? Qatarsız. Var. Gözəl qasım baba. Bax. Səhər tezdəndir. Bu Qurana and olsun, bu Qurana and olsun, o qadını mən tanımıram. Bu Qurana and olsun. Gəldim burada gördüm. Baba, bu Qurana and olsun. Canım fədə olsun Qurana. Və gəldim burada gördüm, heç bilmirəm kim idi, nə kim idi. Deyir ki, nəsə Qurana and içirəm ya. Allah şahiddir. Fərəh xan, necəsiz? Yaxşı, mənim gözəlim, mənim ürəyim. Orada bir dənə qadınla rastlaşdım. Bilmirəm kimdir, nəçidir. Cibimdə də kafe almalıyam, o pulunu götürmüşəm. Birdən risk rastlaşdım, gördüm çox imkansız ailədir. 350 manatını mən verdim, cibimdən çıxartdım. İndi deyirlər ki, Qurana oxşuyur. Deyirəm, Qurana aldı şimdi, bax, bir daha deyirəm. Bu Qurana and olsun. Allah canımızı sağ eləsin. Quran Allah kitabı. Allah ürəyimizi görə canım versin. Canım fəda olsun Qurana, tanımıram, tövbə tanımıram. Gəldim mi burada gördüm, Quran nəyin adıdır? Fərəh xanım, necəsiniz, yaşın, nə var, nə yox? Sağ olun, siz necəsiniz? Keyfiniz, əhvalınız. Yaşın. Can. Bu millet hamısı size göre gelip, kız çık bir görün seni görsünler. Gel bura. Bak sizin Fərəh Hanımınız. Bir alkışlayın onu ürəkdən, xahiş edirəm. Möhkəm alkışlayın ona, bu nedir alkışlamaqdır? Bak. Gözəl həkimin yanına gelmişsiniz ha, onu bilərsiniz. Ürəkdir, ürək. Niye utandı? Niye utanırsınız ki bu alkışlasınlar da? Yaxşı həkimi alkışlamaq lazım. Keçən dəfə mən burada eşitdim, dedilər Fərəh xanım üzü görmək olur. Amma mənim gözümü bu ameliyyat elədi. Hey istədim bunu mən görüm. Aha, görə bilmədim. Günaydın ağabeyim. Sağ ol. Çok sağ ol. Can, çok sağ ol. Çok sağ ol. Günaydın da sana çoklu salamlar var. Balalarım da ağabeyim de öpersen. Çok sağ ol. Çok sağ ol. Can, Fərəh Hanım neye bakırsınız yine? Aha, bu gözümüz teze geldi. Maymaya. Her iki gözünde zayıflığı var. Ay bacı, sizde burada A4 kağızı kalmaz seherden açılma kimi de. Hamısı maneler. Onların hamısına Burak Bakır diye bilir ki tez tez istifade olunur. A4 formatlı kağızda. Her iki gözünde miyopiya var. Neçin yaşınız var? 40 yaşınız var. Ay bacı. Bu miyopiyalar anadan gelme olur doktor yoksa? Anadan gelme de olur, sonradan kazanılma da olur. Esasen sonradan kazanılma olur. Və son zamanlar miyopiya həddindən artıq çoxalıb insanlarda. O da bizim həyat tərzimizlə əlaqədar çoxalıb. Məktəbli uşaqlar, baxın özümüz də yadımıza salaq, mən də salıram siz də. Məktəbdə oxuyanda eynək taxan uşaqlar çox az idi məktəbdə. Bəli. İndi isə sinifə girəndə hər 3, 4, 5-ci uşaq eynək taxır. Bu da bizim həyat tərzimizlə, planşetlər, telefonlar, televizorlar, hətta oxuyanda da testlər çox xırda-xırda yazılır. İndi nə məsləhət görürsünüz? Gəlsinlər mi yanınıza? Gəlsinlər, ay sağ ol. Deməli, gələcəksiniz Dünya Gözəl Fərəh xanımın yanına və ümumiyyətlə burada bütün həkimlər mükəmməldirlər. Dostlar, hamınıza buradan söz deyirəm. Və hamı sizə salam söylüyür, öpürlər, bağırlarına basırlar. Şənbə günü gələcəksiniz bizə, yoxsa bazar? Bazar
Şənbə. Bazar gələcəksiniz. Bazar günü gözləyirəm sizi zəhərlə günaydın evimizdə. Qəşəng şeylər alıb gətirərsən mənə yeməli, yaxşı? Oldu. Bax belə dostlar, görürsünüz hər kəs. Allah səbəb salsın, Allah köməyiniz olsun. Bura hansı tərəfə gedəcək? Yuxarı çıxalım. Yuxarı çıxalım. Kəmin hocayla Durubçan hoca əməliyyatda. Aha, əməliyyata girər. Evet, bir onları oraya dönüşdürür. Lazer əməliyyatındadırlar. Gələn əməliyyatda. Həmin üstünüzü açıca giydirir. Ha, tamam. Giydir. Alıca! Allah kişi mənə nəl Gəl şükürümüzü çəkinən kişinəmizi. Evə apardam, kətdə göstərəm. Kətdə göstərərsən. İndi səni kətdə görürlər, onunsa deyə ha burdan. Baxan o, bax, bax. Ah, nə danışırsam deyə ha. Qoy çəkmə, gəlim qədər. Cəm mən qarırdan bir yerdə olur. 2 dəqiqə, deyə onu görürüm, rahat. Elə gedirəm onun əməliyyatına. Allah, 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 Mən də canlıyam, Zaur bəy də canlıdır. Tamamilə yalandır. Elə haqsız danışmayın. Hər kim sizsizsə, Allahı görün danışın. Yalan deyin. Vallahi ya, bəlkə də mən də elə bilərdim. Amma özüm qədər, adım qədər əminəm ki, yalan deyin. Nəfəsim gəlsin. Can, harada da mən? Əməliyyat yox. Hədi o başda. Hə, i̇ndi gəlin burada, bura gətirirlər ananı. Hələ gətirməyiblər, gidi. Gətirməyiblər, yaxşıq gidi. Çaşmışam e, dilə çəkləri də bilmədim necə düşdüm. Salam, salam, salam. Salam, salam. Salam, mələk, sağ olun, siz nəyəsiniz? Can, can. Hacı. Gəlin görüşək, yaxşı. Salam, vurma. Çək, sağ olun. Ya Allah, ya Allah. Sən nə xeyr, qov olansın. Sənə həmişə biz varla, minnətdarım. Allah köməyiniz olsun, çox sağ olun. Allahım, bax, məhz mənim üçün gətirib. Məhz mənim əlsiz, ayaqsız kasıblığımı qurban olduğum Allah məni o qədər xoşbəxt etdi. Sən məni yordun. Allaha and olsun. Nə qədər nəfəsim var, Allaha and olsun. Sizə duaçı olacam, inanın. Ana qardadır. Ana, 6-cı palata, buyurun, buyurun. Ana, gör kim gəlib, ana. Hay can. Bu da canlı zahir. Hay can. Can, can. Arıq imiş, köpək. Can, ay, sənin adın nədir? Ay, şey, paraşkələ, nə qədər deyirəm onlara. Sənin adın nədir? Roza. Roza. Az mən bax, başqa adı dedin axı. Aruzə. Elə, Aruzə. Əşəsində elə Roza yaz. Necə o vaxt yazıqla da öyrərəm. Sən qoy deyim, biləsən. Sənin əməliyyatının hamısının xərclərini mən götürdüm boynuma. Nə səbəbə mən qurbanam? Nə fərq o bizə? Sən nə bilirsən mən yazıqmamıydım? Hə? Allah qəhə. Mən çağırdı, mən invalidəm başayam. Həmi bilir, həmi qırsam. Ölüm qabarda, implant var mən qırsam. İmplant, hə? Bu yanda iki gözüm, iki dənə nə rahat oldum. Can. Canımı qoymaq etdim. Allah, bunu mən nə gözəl gördüm. Nə qədər sevindim. Allah, bunun anasına da qurban olurum. Özünə də qurban olurum. Bir yedim nəvəmi gətirəydim. Bax, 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 bu qızına minnətdar ol, Günan. Onu gördüm. Onu gördüm. Onu görən kimi əl çəkmədi, gətirdi. Mən də gəldim, ödədim sənin. Dedim, dedim ki, onu gətmən görüm ya da mənə parlara bəyinə. Can, Allah köməyin olsun. Sən məcrübə çağırırsan. Can, çünki Allah Taala, baxın, mən bir şey deyim. Mən bir dəfə, deməli, Zaurla günaydındadır. İndi o qızı da dəvət eləyəcək, onun da məsələsini həll eləyəcək. Bir dəfə də Allah orada qabağıma, bax, o qızı elə çıxartdı ki, gedib, bax, bunun evinə köməklik lazımdır. Bugün də Allah Taala elə bil ki, hərlədi, fırladı, sizi mənim qabağıma gətirdi, çıxartdı burada. Allah görəyə son beni sən görəməsin, ancaq sənə baxıram. Allah sənə bu gözün düzələcək. Sən o kanalı çevirəsən. Sən o kanalı çevirəsən başqa yerə baxasan. Tövbə, gələrəm gözlərini çıxardı sənin qarında. Allah, öz ki, yəni tatdığımız şeyləri deyirəm. Onlar çıxartı aparaq. Gözüm görəm, ancaq öyrənəm. Deyirəm Allahımın anasına, balasına qurban olum. Allahım, Allah köməyiniz olsun. Öpürəm, sağ salama. Keçmiş olsun, sağ. Sağ olun, sağ olun, sağ olun anam, sağ olun, sağ olun. Mən onu artıq Allahın qatında o səbabımı qazandım. Şükür sənə, ay Allah, sağ ol. Bax, bugün də qabağıma bunu çıxartdın. Allah, sənə min təşəkkürümü bildirirəm, ya Rəbbim. Nə gözəl Allahsan sən. Gözəl insan. Can, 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 sizə quzu kəsərəm, can. Nə gözəl Allahsan sən, Allah. Oha, yürəyim rahatladı. Şükür ilahi. Şükür, həqiqətən də şükür. O qədər xoşbəxtsiniz ki. Nəhəyə, həcəb edəcəm məndən.
Tez kaçarım, əməliyyatxanaya öyle təmin edeceğim ben. Başına dönüm, ücret getirəm oraya. Yok, elə bir şey, bunu verdirsən, mənə qaytardılar oraya, jeybular bura. Yoksa qaytaracaklar, o budur da. Bu, bunu vermişəm sənə, 150 marta sənə qaytaracaklar. Çok sağ ol, çok sağ ol. Ay, sağ ol. Ay Allah, bir şey söyleyeyim. Hacan! Gittim əməliyyat xanaya. Tamam, getir. Təzə bir xalat ver mənə. Gedirəm əməliyyat xanaya. Gedim, görüm orada kimler var. Kim əməliyyat edir? Budur xalat? Ha, orada var. Orucan Hoca ilə Kənin Hoca əməliyyatı. Cibimdə kafelin pulu var, qalır şunu. Onu götürməzdə ki, orada. Aha. Ya Allah. Can, gedirəm indi əməliyyatxanaya. Mən səni görmək istədim, Can. Mən çox adam görmək istəyir. Gəlin görün də, məni görmək nə böyük bir problemdir ki. Ən asan görülə biləcək adam mənəm. Şunları da verəcəm sizə. Sənin elədiklərin heç vaxt unutmaq olmaz. Allah unutmasın, mən heç kimə görə eləmirəm ki, nəyəsə, mən Allaha xatır edirəm. Bax, Allah şahiddir, qardaşım dünəndən məni öldürür ki, kafelin pulunu göndər, kafelin pulunu göndər. Tövbə, bax tövbə, ki balamın canına. Yəni, mən də elə onu cimdə götürmüşdüm, dedim, buradan çıxıb gedəcəm ora. Buy, deyə, bu da kafelin pulu. Qaqa, kafelin pulu getdi. Sən də yaxşı taxtana onu başıma dedim, belə taxsın ki, belə bir ədəb görsən. Aha. Kimin yanına gedirəm indi mənə? Doğru. Şimdi arkadaşlar sizi karşılayacak, Doruk Can Hoca ilə. Allah sizi qorusun. Umuda saadet olun. Umudun nə problemi var? Yazarsınız. Zahar Bey, harada qalırsınız? Gəlin görürsünüz. Buy. Şimdi bir dənə o qalmış da, evimizə gəlir. Da. Zahar Bey, iş güzel. Salam aleyküm. Təzə hocanız gəlib, Zahar Baxşəliyev, xahiş edirəm, özünüzü yığışdırın. Salam mələkim. Əldən əyəkdən iti olun, tez olun. Təmiz saxlayın buraları. Hani hoca? Mərhaba. Adam qorxdu ya. Uy, nə qarsınız orada? Mən sizin bundan sonra təzə hocanızam. Xahiş edirəm. Əldən it ol. Əldən it ol. Əldən it ol biraz. Hoş geldiniz. Nətərsiz hocam? Sağ olun. Sənin iynəklərini parlayıbdı belə. Onlar bir təmizləyir. Buharlanıyor. Buharlanır. Necəsiz hocam? Nə əməliyyatı edirsiniz? Katarakt yapıyoruz. Katarakt əməliyyatı. Bir vari suydu da bu ha. Neçə yaşı var anamızın? 24 yaşında. 60 yaşın var. Səsindən tanıdın mən kiməm? Ha? Təxmin elədin kiməm? Kim ola bilərəm? Bu başına dönüm, sən məni tanımadın. Öz həkimimizdən. Öz həkimimizdən, bəli, mən elə sizin hamınızın həkimiyəm. Zahar bəy, gələn. Zahar bəçi. Bir çön belə gözünü fırlat, baxma, bir dənə gör. Ay, başı, yavaş elə, sən nə qədər, bunu işdən çıxardın. Ay, can. Ay, mən Qarabağ zorunamın adamım. Ay, sənə bizi kəsin. Gözün aç, gözün aç ki, tez rahat olsun. Aha. Ay, sağ ol. Adın nədir sənin? Adım Nərminə. Nərminə. Bəh, bəh, bəh. Nə gözəlsən. Ay, Nərminə xanım. Bizim hocamız, Kənan hocamızı. Necatı Mamasıya. Kimin? ATV-də işləyən Necat vardı. Küləklər şəhəri çəkirdi. Uuu, yol var. Onun mamasıyam. Can, Allah canını sağ eləsin. Bax belə... Salam Zahar əmi, Zərdabdan salamlar söyləyirlər. Kənan Aca sizə çoxlu salamlar söyləyirlər. Salam, selam bizdən də hər kəsə, takipçilərinizə salamlar olsun. Deməli, katarakt əməliyyatı. Evet. Olunur hal-hazırda burada, Kənan hocamız elir. Ay, bay, sən nə işləyirsən? Bu nə balacadır belə? Buna yemək zad vermir, dünya göz. Boşudan dönüm səni. Kız, sənin maaşınız adını deyəsən zəifdir, hə? Tam anlamaz qınız, o takıntılı... Nə olubdur ki? Qızıl da balacadır. Qızıl onluq, zato görürsən cəmaat cibində gəzdirir, yerə qoymaq istəmir. Hocamız gedir, Kənan hocamızdır. Bir maskanı belə sən görsünlər, dana kimsən, bir yaraşığını görsünlər. Deyir, evet. Baxın, baba, bu oğlandı, bu göyçək oğlanın yanına. Yani. Evli deyil, uşağı var, xahiş edirəm. Göz əməliyyatı ilə bağlı gəlin.
Ha, mən bir anlaş mən çıxım. Sağ ol hocam. Uğurlar sənə. Gedim görmə o bir tərəfə ki mən ləyət eləyəm. Merhaba. Ooo, Dorukcan Hoca, nasılsın? İyiyim, sağ ol, sen nasılsın? Blefaroplastika eləyirsən deyəsən. Yok. Gözünə ne gelmiş? Sıcak, demir. Kor gelmiş gözü, kapağı yanmış, onu tabi edelim. Göz kapağı yanıbdır. Yok. Hələ əməliyyata girməmişsiniz? Bitiriyoruz işte. Ha, bitirirsiniz. Nədir bu əməliyyatın adı? Yani? Əməliyyatın adı kapak rekonstrüksiyonu. Kapak, göz kapağının rekonstruksiyası. Evet, aha, rekonstruksiyonu çıkartıyoruz, bir daha kapak oluşturuyoruz. Deməli, gözünün kapağı yanıqdır, dəmir deyib yandırıbdır, mən belə başa düşdüm. Yandırdığına görə də siz ona əməliyyat edirsiniz göz kapağını. Baba, bu bizim plastik cərrahımız. Səni qaşlarından tanıyırlar, hocam. bir bığından bir də qaşlarından tanıyırlar, hocamı. Can, uğurlar olsun. Bak burada, görürsünüz ne kadar işçiler var, maşallah. Kız sen orada döldün be. Gah oradadır, gah buradadır. Siz de hocasınız. Anesteziyologsunuz, aha. Ha, bu ucu anesteziya ile olmalıdır da, ona göre. Ha. Allah kömək olsun. Bakın dostlar, demeli, üzün tam olarak plastik cerrahiyyəsi. Gözaltı şişler, gözüstü şişler, blefaroplastika. Ay bacı, burana çıkın. Xeyirli uğurlu olsun, sağ olun. Gözaltı şişdə, görürsünüz gözün qapaqlarının əməliyyatı, gözün üstünün qapaqlarının əməliyyatı. Qəqəcə, mən soyundur, mən gedim. Göz üstü əməliyyatı, gözaltı əməliyyatı, burun deməli əməliyyatı. Dorukcan hoca bunların hamısını, salam, necəsiniz? Top keçir sənə, kişi sənə. Dorukcan hoca bunların hamısını eləyir. Mükəmməldir, mükəmməl, inanılmaz. Gözünüzlə də bağlı, Zahur Günay deyirsiniz, 35% indiriminiz. Buranı da elə düzəldiblər ki, o sihirli xalatdakı xanın sarayına oxşuyur. Oradan girirsən, oradan çıxırsan. Hə. Mən geri deyəcəm ki, 350 matımı cibimdən götürüblər. Kurtkanı bura qoyub getmişdim. Gedim Esmirə xanımdan alın. Düşürəm aşağı. 350 mat cibimdən yoxdur deyəcəm. Qoy özümü o vidalı mı səhvəsən? Geldi, bırak. Hə, sağ ol. Kapansın. Kutkanı bura qoyub getmişdim, cibimdə pul vardı. Yəqin dəyməzlər də. Ay başı, bir gəldi yenə, dəyək görürüm. Sən qabaqda git, gəlləm. Gəlləm, Esmirə xanımın yanına gəlləm. Deməli, dünya gözdə şu şübəli yeliyim, izin zadım yerə. Deyəcəm, 350 matımı cibindən götürürəm. 350 desəm, 400 deyək. Bunlardan da alın pulunu gedim. Dünya göz, bax, burada yerləşir, dostlar, görürsünüz. Baxın, ən gözəl yerdə, düz bulvarla üzbəyüz. Baxın, görürsünüz. Bax, bura, hamı gəlir, maşınlarını saxlayır. Deməli, maşınlarını saxlayırlar, gəlirlər və deməli... burada neçə dəfə gördüm mən? Deməli... 35% Zahur Günay deyəcəksiniz, yanvarın 15-inə qədər tələsin, tökülüşün bura. 35% qapıdan içəri girəndə deyin 35% Zahur Günay deyin. Müayinəyə 35%, əməliyyata 20% endirim var. Və 9... Sən gəlmə, bırak, mənim Esmirə xanımdan çıxın. Ay Esmirə xanım, bir dənə hadisə baş veribdir də. Bu sizin əməliyyatxanada... Yuxarıda. Kurtkamı asmışam, cibində də pul var. 400 manat yoxdur ki. Çarbın verilməsi. Hə, zəhmət olmasa. 400. Belə yoxdur. Bizim əməliyyat var. Hə, sizin əməliyyat var. Bizim əməliyyat var. 400 manatımı götürüblər cibində. 350 idi, 400 deyil, 350. Yox, 450 manat.
Mən halal adamam, 350 manat edir. 50 verin. Allah razı olsun, çox sağ olun. Bilmirəm, kim götürər onu? Bir araşdırın da. Araşdıracağım, kameralardan. Xayiş edin, bir dənə kameralardan yoxlatdırın, görün kim götürə bilər. Kim götürür ki, burada niyə götürsünlər? Heç vaxt elə bir şey olandı, ben zaman yenə bir qurbanım istəyirəm. Bəh, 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 bir dənə də çay içim gedərəm, evi yox. Öpürəm sizi. Dünya gözdə sizin yolunuzu gözləyirlər. Burak şokladı ki, bu məsələ. Verdiyim buldu. Bəs mən kafel almalıyam. Bu kafelin pulu səhər-səhər vermişəm. Mən bunu nətər eləyim, bəs yaxşı. İnsanlıqdır, insanlıqdır bir yerə qədər. Mənim 350 manatım. Hə, şəkil çəkdirəcəyik. Dünya gözü buna görə sevirəm də. Bax, bax, buranı mənə sevdirən o qədər məqamlar var ki. Bax, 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 buranı mənə sevdirən. Özüm də atım maşının altına. Özüm də atım maşının altına. Özüm atacağım maşının altına. 100 manat da bundan alım. Qardaş, vurmursan mənə 100 manat çıxartmayı xarş edirəm. Əzilmişəm, budum əzilibdir. Yaxşıyam, çox sağ ol. Bundan ala bilmem. Ahalı maşın altına dene, sen niye gedirsen Chevrolet Cruze'un altına atanda birimizde 150 manat da vermezler. Bakın, bura bizim dünya gözümüz. Bura bizim dünya gözümüz. Bəli. Ya zarafat eləyirəm, hele ki size de biraz ürəyinizi güldürəm. O benim qülbümdən çıxıbdı, o benim ürəyimdən gəlibdi, eləmişəm. Allah hamımıza yetirsin. Onun əvəzini Allah Teala mənə 1000 qatını yetirəcəkdir. Buna əminəm. Esmirə xanım. Götürün pulumuzu, xahiş edirəm. Yox, yox, yox. Nə qalsın, hara qalsın. O mənim Allah Teala onu mənə səhər-səhər qabağıma bir ruzu payı kimi çıxartdı ki, bunu elə. Başa düşürsünüz. Onu verəsəm sizə gələcək 3 qatı. Xeyir ola. Xeyir ola, özümə gəlsin. Mən sizə niyə verirəm onu? Özümə gəlsin. Öpürəm sizi dostlar. Qaytardım pulunu da verdim özünə. Narahat olmayın. Bu bir zarafat idi ki, sizin də eyniniz açılsın. Mən təşəkkür eləyirəm hər birinizə. Minnətdaram. Nə yaxşı ki varmısınız. Dünya gözə də gələndə gəlirsiniz. Zaur günay deyirsiniz. 35% indirim alırsınız. 20% əməliyyata, 35% da alırsınız müayinəyə indirim və eyni zamanda isə 950 manata 2 gözü 1 gözün qiymətini lazer əməliyyatı edəcəksiniz. 950. Yaxşı, sağ ol. Sən necəsən? Öpürəm sizi. Canlı yayımı yerləşdirəcəm. Siz də baxın və oradan da gəlsəniz sizi də oradan qəbul eləyəcəyik.